Hər vaxtınız xeyir dəyərli izləyicilər, indi sizə Dövlət İmtihan Mərkəzinin nəşr etdiyi 9-cu sinif riyaziyyat sınavlar toplusundan növbəti 4-cü sınavın izahatını verəcəm. Kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. Onlayn və yəni şəkildə hazırlar üçün 055-298-26-89 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Başlayaq ilk sualdan. M parametrin hansı qiymətində tənliyin həlli yoxdur? Tənliyimiz xətti tənlişdir. Xətti tənliyi AX bərabərdir 5 şəklində və ya AX plus B bərabərdir 0 şəklində yaza bilərik. Burada xətti tənliyin o zaman həlli olmur ki, A 0 olsun, B 0-dan fərqli olsun. İndi bizə verib M çıx 2 vur X plus 5 bərabər 0. X-in əmsalı M çıx 2 0 olarsa B 5-dir, 0-dan fərqlidir. Deməli M bərabər alınır buradan 2. Deməli M-in 2 qiymətində tənliyin həlli yoxdur. İkinci sual və sualımız belədir. M-in hansı qiymətində tənliyi kvadrat tənlik olar? Deməli, orada dərəcəyə baxırıq. Dərəcənin biri 2 çıx M-dir, digəri də M plus 2-dir. Burada dərəcənin 2 çıx M 2 ola bilər, kvadrat tənliyi olması üçün və ya M plus 2 2 ola bilər. Hər ikisindən M 0 çıxır. Deməli, M 0 olanda tənliyimiz olacaq kvadrat tənlik. Doğru cavab A variantı. Üçüncü sual. P çıx 2, P üstə gəlir 3 cütü. 2x çıx PY. Bərabərdir mənfi 12. 2 dəyişənli xətti tənliyinin həlli olarsa P-ni ala biləcək qiymətlərin hasilini tapın. Deməli 2 dəyişənli xətti tənliyinin həlli isə yerinə qoysaq. 2 vurulsun. X-imiz P çıx 2-dir. P çıx 2. Çıx P vurulsun. Y-imiz P üstə gəlir 3-dür. Bərabərdir mənfi 12. 2P çıx 4, çıx P kvadrat, çıx 3P. Bəbədi mənfi 12-yə. Buradan alırım mənfi P kvadrat, çıx P, çıx 4, sayılı 12. Bəbədi 0, mənfi P kvadrat, çıx P, sayılı 8, bəbədi 0. Hər tərəfi mənfiyə vursaq, P kvadrat, sayılı P, çıx 8, bəbədi 0. Aldığımız bu tənlik P-yə görə kvadrat tənlikdir. P-nin ala biləcəyi qiymətlərin hasilini soruşur. Kvadrat tənliyin kökləri hasili P1 ilə P2-nin hasili olacaq. Sərbəstdir, yəni mənfi 8. Doğru cavab üçdə Y variantı. Keçirik 4-cü suala. Kvadrat tənliyinin diskriminantını tapın. Diskriminant D bərabərdir. B kvadratı çıx 4AC. B x-in əmsalıdır. B olacaq bizdə 2P üstə gəl 3. A birinci hədin əmsalı, x hədin əmsalı 1. C isə sərbəstdir. P kvadrat üstə gəl 3P-dir. Gətirib yerinə yazsaq, B kvadrat 2P üstə gəl 3-ün kvadratı. 4 vurulsun, 1 vurulsun. P kvadrat üstə gəl 3P. Bərabərdir. 2 ifadə cəminin kvadratı. Birincinin kvadratı 4P kvadrat. Üstə gəl. İkincinin kvadratı, 3-ün kvadratı 9. Üstə gəl, hasilənin kimisidir? 12P. Çıxılsın 4P kvadrat, çıxılsın 12P. 4P kvadratları istifadə olunur, 12P-lər istifadə olunur. Nəticə qalır 9. Deməli, diskriminant 9-a bərabərdir. A variantı. 5-ci sual. M bölünsün x çıx 2, bərabərdir mənfi 5 tənliyin kökü. X kvadrat bərabər 4 tənliyin köklərindən biri ilə ortaq olarsa, M parametrin qiymətini tapın. İndi x kvadratı bərabər 4 tənliyin həlli. X bərabərdir 2. Bir də x bərabərdir mənfi 2. İndi ortaq kök 2 ola bilməz. Çünki x-in yerinə mən 2 yazsam, M bölünsün x 2. Baxın, M bölünsün x 2 verib. Məxrəzdə x 2. Yəni, x-in yerinə 2 yazsam, məxrəz 0 olacaq. Deməli, ortaq kök mənfi köçdür. Mənfi 2 olan köçdür. Yerinə yazsaq, M bölünsün, mənfi 2 çıx 2,
bölünsün mənfi 5'ə. N bölünsün mənfi 4 bərabərdir mənfi 5'ə. N bərabərdir mənfi 4'ə mənfi 5'in hasılı müsbət 20. Yəni D variantı. Altıncı sual. A 2-3 nöqtəsi düz xətlərin kəsişmə nöqtəsi olarsa M-in hasılını tapın. Deməli, düz xətlərin kəsişmə nöqtəsi isə A nöqtəsi. Deməli, düz xətlərdə X və Y-in qiymətləri yenə yazanda doğru bərabərliyi alınmalıdır. A nöqtəsi 2-3-dür. Birinci koordinat X-dir, ikinci koordinat Y-dir. Gətirib yerinə qoyaq. Deməli, 2 vur 2, üstə gəl 3, bərabərdir M-ə. Sonra N vurulsun 2, üstə gəl N vurulsun 3. N vurulsun 3 bərabərdir 11'ə. Birincidən nə alınır? M bərabər alınır neçə? 7. M 7 alındı. Gətirib də yenə yazsaq 2N. 7 yazanda 7 vur 3 bərabərdir 11'ə. 2N üstə gəl 21 bərabərdir 11'ə. 2N bərabərdir mənfi 10'a. N də olacaq mənfi 5. N mənfi 5, M 7. N-M hasilini soruşur. M-N hasili bərabərdir 7 vur mənfi 5. Bu da bərabərdir mənfi 35. Yəni doğru cavab 6'da C variantı. 7-ci sual. Köşkləri x kvadrat çıx 3x plus 1 bərabər 0 kvadrat tənliyin köşklərindən 2 vaid böyük olan çevrilmiş kvadrat tənliyini göstərin. Deməli, verilmiş x kvadrat çıx 3x plus 1 bərabər 0. Bu tənliyin köşkləri x1 və yaxud x1 deməyim. Yəni, biri m olsun, biri də n olsun. Yəni, köşkləri bu tənliyin köşklərindən 2 vaid böyük. Yəni, biri olacaq m plus 2. Digəri də olacaq n plus 2. İndi köşkləri bunlar olan kvadrat tənlik qurmalıyıq. İndi verilmiş kvadrat tənlikdən görünür ki, m ilə n-in cəmi 2-ci hədin əmsalının əksi, yəni 3-ə. Yəni tənliyimiz çevrilmiş kvadrat tənlik olduğu üçün belə yazırıq. Köşkləri hasil m-in isə sərbəstdə 1-ə bərabərdir. İndi burada bunlar köşkləri. Birinci cəmi tapıram. Cəm. Bərabərdir m plus n. Plus 4. N plus N 3 olduğu üçün 3 plus 4 bərabərdir bu 7. Bir de bunların hasılı lazımdır. M üstə gəl 2. N üstə gəl 2. Bərabərdir M. Üstə gəl 2 M. Üstə gəl 2 N. Üstə gəl 4. Bərabərdir. M'in hasılı 1'dir. M plus N cəmi. M plus N cəmi 3'dür. 2 M üstə gəl 2 N'de olacaq 6. Plus 4. Olacaq 11. Deməli, kökləri cəmi 7 olmalıdır. Hasil də 11. Deməli, tənliyimiz olacaq x kvadrat. Çıx 7x, üstə gəl 11, bərabər 0. Yəni, çevrilmiş kvadrat tənliyimiz bu şəkildə olacaq. Doğru cavab 7-də Y variantı. 8-ci sual. Yusif birinci gün pulunun 20%-ni, yəni pulu x olsa, birinci gün 20%-ni, ikinci gün qalan pulun. 20% gedibsə 5-də 4-ü qalır. Yəni 20% 5-də 1-dir, 5-də 4-ü qalır. İkinci gün qalan pulun 40%-dir. 40%-i 5-də 2-dir, 5-də 2. Deməli 5-də 3-ü qalacaq. 5-də 3-ü qaldı. Üçüncü gün isə qalan pulun 60%-ni xərclədi. 60% 5-də 3-ünü xərcləyib 5-də 2-si qalır onda. 5-də 2-si. Bundan sonra onun 384 manat pulu qaldı. 84 manat pul qaldı. İndi baxaq. X vurulsun 125-də 24 bərabərdir 384. İndi burada X bərabərdir 384-ü 125-ə vurub bölməli 24-ə. İndi 384-ü 24-ə bölməm lazım. Böləndə 16 edir. 16 vur 125. Bu da bərabərdir. 16 vur 125 bizə verir. Deməli 8 2000 verir. 2000. Deməli 2000-dir. İndi bizdən soruşur ki, birinci günün sonunda nə qədər pulu var? Birinci gün pulunun 20%-ni xərcləyibsə, deməli 80% qalıb da. Yəni 2000-in 5-də 4 hissəsi qalıb. 5-də 4. Bu da bərabərdir 1600.
Deməli A variantı. Birinci günün sonunda 1600 manat pulu qalıb. Keçən növbəti 9-cu sual. Xətti tənliyin kökü M-in hasilindən neçə vahid böyükdür? Xətti tənliyin kökü M-in hasilindən neçə vahid böyükdür deyir. Çox maraqlı bir sual gəlib çatdı. Xətti tənliyin kökü. Deməli 2M çıx 6 vur x kubu x kubu. Üstə 4 vurulsun. X üstü n üstə gəldi 3 bərabərdir 20. Xətti tənlikdir. Xətti tənlikdirsə x-in dərəcəsi burada 1 olması lazım. Ona görə də yazmalıyıq ki bura 2m çıx 6 0 olmalı ki x kubu yuxa çıxsın və bura n plus üstə 1 olmalıdır. 1 və xətti tənlik əmələ gəlsin burada. 2m bərabərdir 6-ya. M alınır 3. Burada n alınır mənfi 2. İndi bizdən m-in hasilini soruşur. M-in hasili daha doğrusu tənliyin kökü m-in hasilinin neçə vahid böyükdür. M-in hasilini tapaq. M-in hasili bərabər olacaq mənfi 6. İndi tənliyin köküne baxaq. Bura 0 isə 4x alınacaq. 4x bərabərdir 20 alınır. Yəni m-in qiyməti, n-in qiyməti yerinə yazanda alınır 4x 20. X bərabərdir 5. Tənliyin kökü m-in hasilinin neçə vahid böyükdür? 5-dən çıxır m-in hasili mənfi 6-nı. 5 üstə 6, 11. Doğru cavab nədir? C variantı. 11 vahid böyükdür. 10-cu sual və sual belədir. Planda mənzilin hissələrin sahələrinin x ifadəsi verilmişdir. Mənzilin ümumi sahəsi 142 kvadrat metr olarsa, qonaq otağının sahəsini tapın. Deməli, eyvanı verib 2x plus 3. 2x üstə 53. Qonaq otağı 5x plus 4. Yataq otağı x kvadrat üstə gəl 3. Mətbəx 4x çıx 1. Mətbəx. Dəhliz 2x. Qarderob 2x plus 1. 2x plus 1. Sonra yataq otağı 5x çıx 3. Santer qovşağı 2x. Bərabərdir 142-yə. 142. İndi birinci növbədə oxşar hədlərə baxaq. Oxşar hədlərə. X kvadratı bir dənədir. X kvadratı bir dənədir. Yazıram X kvadratı. X kvadratı bir dənədir. Başqa yoxdur. 2X, 5X, 7X oldu. O da 4X, 11X. O da 2X, 13X. O da 2X, 15X. O da 5x, 20x, o da 2x, 22x. Bunu yazdıq. Sərbəstlərə baxaq. 3, 4, 7. 7, o da 3, 10. Çıx 1, 9. Plus 1, 10. Çıx 3, 7. Bərabərdir 142-yə. Buranı alır x kvadrat. Üstə 22x. 22x. Üstə gəl, bunu yazıram 121, 121, çıx 114 yazıram, bərabər 142-yə. Bu tam kvadrat olsun deyə yazdım. X plus 11-in kvadratı, bərabərdir 114-ü sağa keçsəm, olacaq 256. X plus 11, bərabərdir 16. X plus 11, bərabərdir mənfi 16. X bərabərdir 5, X bərabərdir mənfi 27. Təbii ki, burada x-imiz mənfi ola bilməz. X bərabərdir 5-dir. Bizdən qonaq otağının sahəsi. Qonaq otağının sahəsi 5x plus 4-dür. 5 vurulsun. 5 plus 4. 25 plus 4. Nəticə olacaq 29. Yəni C variantı. 11-ci sual. M parametrin hansı qiymətlərində tənliklər sisteminin yeganə həlli var? Bu tip suallar necə həll olunur? Yuxarıdan x tapıram. X bərabərdir. M üstəgəl y. Kətri aşağıdakı tənliklə yerinə yazıram. X-in yerinə. M üstəgəl y. Vurulsun y. Bərabərdir mənfi 3. Buranı alınır my. Üstə y kvadrat. Bərabərdir mənfi 3-ə. Bunu da yazırıq bu şəkildə. Y kvadrat. Üstəgəl my.
3'te gəlir 3 bərabər 0. İndi tənliklər sisteminin yeganə həlli olması üçün buradan bu tənlikdən bir dənə irqin çıxması deməkdir. Bu tənlikdə kvadrat tənlikdir. Kvadrat tənlikdə yeganə həlli olması üçün diskriminant olmalıdır 0. Yəni 2 bərabər kök olsun. İkisi də eynidir. Diskriminant 0 olması lazım. Yəni b kvadrat çıx 4 ac olmalıdır 0. B irqin əmsalı m-dir. M-in kvadratı. 4 vurulsun. A y kvadratın əmsalı 1-dir. C-də sərbəstlik o da 3-dür. Olmalıdır 0. M kvadrat bərabərdir 12-yə. M bərabərdir plus minus kökdə 12. Yəni M bərabərdir plus minus 12 4 vur 3 olduğu üçün 2 kökdə 3 yaza bilərik. Yəni doğru cavab 11-də B variantıdır. 12-ci sual. A-nın hansı qiymətində tənliklərin kökləri bərabər olar? Baxaq, birinci tənliyə baxırıq. X çıx 3-ün kökü bərabərdir 5 verir. Kök 5 çıxıbsa, deməli x çıx 3 bərabər olacaq neçə? 25. Deməli x bərabərdir 28. Deməli bu tənliyin kökü 28-dir. Kökləri bərabər olduğu üçün ikinci tənliyə kökü 28 olmalıdır. Aparıb yerinə qoysaq, a bölünsün. 28 çıx 3 bərabər nəyə? 4-ə. A böl 25 bərabərdir 4-ə. A da bərabərdir 4 dəfə 25, 100. Doğru cavab D variantı. 13-cü sual. Tənliklər sistemindən x, y hasilinin böyük qiyməti tapın. Baxırıq nəyə? Birinci tənliyimiz. X çıx 3 y-in kvadratıdır sol tərəfi. Bərabərdir 16. Burada iki hal mümkündür. Birinci hal. X çıx 3 y bərabərdir müsbət 4-ə. İkinci hal. X çıx 3 y bərabərdir mənfi 4-ə. İkinci tənlikdə x-i mütərəzə xaricinə çıxarsam, x çıx 3 y qalır. Bərabərdir 24. Yəni birinci halda verib 4. X çıx 3 y 4 verib. X vur 4 bərabərdir 24-ə. X alınır 6. X-in yerinə burada 6 yazsa, x-in yerinə 6 yazsa, 6 çıx 3 y bərabərdir 4-ə. 3 y bərabərdir 2-yə. Y qalır neçə? 3-də 2. X y hasili 6 vur 3-də 2. Bu da bərabərdir 4. İndi ikinci hala baxaq. X çıx 3 y mənfi 4-dür. Ona görə mənfi 4-ü yerinə yazsaq, x vur mənfi 4 bərabərdir 24-ə. X bərabərdir mənfi 6. X mənfi 6. Mənfi 6-nı gətirib yerinə yazsaq, mənfi 6 çıx 3 y bərabərdir 4. Buradan alınır 3 y bərabərdir mənfi 10-a. Y bərabərdir alınır mənfi 3-də 10. 3-də 10. X y hasilinə baxaq. X y hasili bərabərdir. Mənfi 6 vurulsun mənfi 3-də 10. Bu da bərabərdir 20. Yəni doğru cavab burada 20. Y variantında verilib. 14-cü sual. Deyir, tənliyin kökləri x1 və x2 olarsa, x1-in kubu isə x2-nin kubu ifadəsinin qiymətini tapın. Baxırıq nəyə? Tənliyimiz çevrilmiş kvadrat tənliyi kökləri cəmi. İkinci hədin əmsalı əksi, yəni 6. Kökləri hasil isə sərbəstdir, yəni 3-ə bərabərdir. Bizdən soruşur, x1-in kubu isə x2-nin kubu. Bərabərdir x1 isə x2. Vurulsun x1-in kvadratı. Çıx hasilləri, üstəlik x2-nin kvadratı. Mənə lazımdır, x1-ə x2-nin kvadratları cəmi lazımdır. Onu tapsam, bəs eləyir. İndi x1-in kvadratı, üstəlik x2-nin kvadratı bərabərdir. Mənə cəm verildiyi üçün bunu yazıram, x1-ə x2-nin cəminin kvadratı. Bunun açışında 2x1, x2 var. Sol tərəfdə olmadığı üçün çıx 2x1, x2 yazmalıyam. Bərabərdir. Cəm 6-dır. 6-nın kvadratı çıxılsın. Hasil də 3-dür. 2 vur 3. 36 çıx 6. Bu da bərabərdir 30-a. Gətirib burada yerinə yazsaq. Cəm 6. Kvadratları cəmi 30. Çıx hasil də 3. 6 vurulsun. 27. Bu da bərabərdir. 6-nı 162 eləyəcək. 162. Yəni, doğru cavab 14-də A variantı. 15-ci sual.
Tənliyin kökləri x1 və x2-dir. x1-in kvadratı üzeri x2-in kvadratı 12 olarsa, m-i tapın. Baxırıq. Tənliyin kökləri x1 və x2-dir və tənliyimiz də çevrilmiş kvadrat tənlikdir. x1-in x2-nin cəmi 6-ya bərabərdir. 6-ya. Hər tərəfi kvadrata yüksəltsəm, bunu başqa metodundan yazım. Kvadrata yüksəltsək, hər tərəfi. Alınacaq x1-in kvadratı. Üstə gəl 2x1, x2. Üstə gəl x2-nin kvadratı. Bərabərdir 36. x1-in x2-nin kvadratları cəmini verib 12. 12 üstə gəl 2 vurulsun. x1, x2 tənlikdə görünür. M çıx 5-dir. M çıx 5 bərabərdir 36-ya. 2 vurulsun M çıx 5 bərabərdir. 36-dan 12 çıxsaq 24. Deməli, M çıx 5 bərabər olacaq. 24-ü 2-yə bölsək 12. M də olacaq 12 plus 5, 17. Yəni, doğru cavab 15-dir D variantı. 16-cı sual. Tənliyin köklərindən biri M olarsa, M üstə gəl 1 böl M ifadəsinin qiyməti tapın. Tənliyin kökü M-dirsə, yerinə qoyanda ödənməlidir. Alınacaq M kvadrat, çıx 5M, plus 1, bərabərdir 0. İndi, hər tərəfi M-ə bölsəm, nə alınır? M, çıx 5, üstə gəl 1 böl M, bərabərdir 0. 5-i sağa keçirsəm, M, üstə gəl 1 böl M, bərabərdir 5 alınır. Yəni, doğru cavabımız burada 5-dir. 17-ci sual və sual belədir. Tənliyin kökləri cəmi tapın. Baxın, birinci modun içərisindən ikini çıxardım qarşıya. X çıx 4 qalır. Üstə gəl. İkinci modun içərisindən 5-i çıxardıram. 5 vurulsun. Modun X çıx 4. Bərabərdir 14-ə. 2 dənə, üstə gəl 5 dənə. 7 dənə modun X çıx 4. Bərabərdir 14-ə. Deməli, X çıx 4-ü modul olacaq. 14-ü 7-də biləndə 2. Modul 2 olan ədələr mənfi 2-də müsbət 2-dir. Deməli, x çıx 4 bir dəfə yazıram müsbət 2. x çıx 4 bir dəfə yazıram mənfi 2. Birincidən x alınır, buradan 6 alınır. Buradan x alınır neçə? Müsbət 2. Kökləri cəmini soruşur. 6 ilə 2-ni toplasaq, nəticə 8 alınacaq. Doğru cavab 17-də 8-ə bərabərdir. 18-ci sual. M parametrin hansı müsbət qiymətində tənliklər sisteminin həlli yoxdur? Tənliklər sisteminin həlli olmaması üçün dəyişənlərə əmsalların nisbəti, yəni x-in əmsalların nisbəti bərabər olmalıdır. Y-in əmsalların nisbətinə 4 bölünsə mənfi 2-yə fərqli olmalıdır sərəbəstlərin nisbətindən, mənfi 1-in 6-ya nisbətindən. Buradan M-i tapacağım. M kvadrat çıx 7 böl 3 bərabərdir. 4-ü mənfi 2-yə böləndə mənfi 2. Buradan alır ki, M kvadrat çıx 7 bərabərdir mənfi 6-ya. M kvadrat bərabərdir neçəyə? 1. M kvadrat 1. M alınır burada plus minus 1. İndi M-in parametri hansı müsbət qiymət dediyi üçün cavabımız olacaq müsbət 1. 19-cu sual. Tənliyin köklərindən biri M olarsa, M vurulsun, M çıx 3, üstə gəl 2 vur 3, 2M ifadəsinin qiymətini tapın. Baxın, tənliyin kökü M-dir. Yerinə qoysaq nə alır? M kvadrat çıx 7M, üstə gəl 3, bərabərdir 0. Yəni, M kvadrat çıx 7M, bərabərdir mənfi 3-ə. İndi, mütərizəni vurub açsaq, bu ifadə alınmalıdır. M kvadrat çıx 3M, üstə gəl 6, çıx 4M. Bu da bərabərdir. M kvadrat çıx 7M, üstə gəl 6. M kvadrat çıx 7M-i tapmışıq, mənfi 3. Mənfi 3 üstə gəl 6. Bu da bərabərdir 3-ə. Yəni, doğru cavab burada nədir? 3-ə bərabərdir. 20-ci sual. Köklərindən biri 5 tək kökdə 3 olan, 5 tək kökdə 3 olan, rasional əmsallı çevrilmiş kvadrat tənliyin kökləri hasilə kökləri cəmində nə qədər çoxdur? Rasional əmsallı kvadrat tənliyin köklərindən biri irrasionalsa, digəri də onun qoşmasıdır. Yəni 5 plus kökdə 3 olacaq digəri. Kökləri cəmi bərabərdir. 5 minus kökdə 3, üstəgəli 5 plus kökdə 3. Bunlar gələcək cavab 10 qalacaq. Kökləri hasil
5 minus köşte 3. 5 üstü köşte 3. Beraberdir. 5'in kvadratı çıx köşte 3'ün kvadratı. Bu da alınır 25 çıx 3, 22. Köşləri hasılı 22 alındı. İndi köşləri hasılı, köşləri cəmi nə qədər çoxdur? 22-dən çıxmalıyam 10-u. Deməli, 12 vaid çoxdur. Doğru cavab burada 12-yə bərabərdir. 21-ci sual. Tənliyin yeganə köşkün olması üçün A parametrini ala biləcəyi qiymətlərin cəmini tapın. Baxın, modul tənli işdir. Yeganə kök olması üçün sağ tərəf, yəni A kvadrat çıx 11A üstəl 13. Olmalıdır 0. Yəni, bura 0 olmalı ki, yeganə həll çıxsın. Yəni, x yalnız 5 olacaq. İndi A parametrini ala biləcəyi qiymətlərin cəmi A-ya görə kvadrat tənli işdir. A1-in A2-nin cəmini soruşur. O da 2-ci hədin əmsan əksi, yəni 11. Yəni, tənlimiz çevirmiş kvadrat tənli 2 olduğu üçün birbaşa bu şəkildə yazırıq. 22-ci sual. İbrahim kağız vərəqdən istifadə edərək ümumi sayı 12 olan düz bıcaqlı və 5 bıcaqlı fiqurlar kəsdi və hər fiqurun təpə nöqtələri müxtəlif simvollara işarə etdi. İstifadə olan simvolların birlikdə sayı 55 olarsa, o neçə 5 bıcaqlı kəsib. Baxın, deyir ki, İbrahim kağız vərəqdən istifadə edərək ümumi sayı 12 olan. Deməli, 4 bıcaqlı. 4 bir də 5 bıcaqlı. 4 və 5 yazıram, bəs eləyir belə. Deyir, neçə 5 bıcaqlı kəsir? 5 bıcaqlı x deyirəm. Və 4 bıcaqlı olacaq 12 çıx x. Çünki deyir ki, kağız vərəqlərini istifadə edərək ümumi sayı 12 olan 4 bıcaqlı və 5 bıcaqlı fiqurlar kəsdi. Və hər bir fiqurun təpə nöqtələri müxtəlif simvollara işarə etdi. İstifadə olunan simvolların birlikdə sayı 55-dir. Deməli, 4 bıcaqlının 4 tənə təpə nöqtəsi olduğu üçün ümumi təpə nöqtəsi olacaq 4 vur 12 çıx x. 5 bıcaqlının 5 təpə nöqtəsi olduğu üçün ümumi təpə nöqtəsi olacaq 5 x. Bunların da sayı 55-ə bərabərdir. 48 çıx 4 x üstə gəlir 5 x. Bərabərdir 55-ə. 48 plus x bərabərdir 55-ə. X alınır buraya neçə? X 7. Deməli, 7 dənə 5 bıcaqlı çəkib. 7 dənə 5 bıcaqlı. Keçək 23-cü suala. Deyir ki, eni 13 metr, eni 13 metr, uzunluğu 28 metr olan futbol meydançasının ətrafını eni eyni və sahəsi 86 kvadrat metr olan qatış zolağı çəkilib. Zolağın enini tapın. Yəni, bizə x soruşur. Baxın, burada nəyə diqqət etmək lazım? Cümlə biraz çaşdırıcı ola bilər. Cümlə. Deməli, eni 13-dürsə, eni 13-dürsə, bura olacaq 13 üstə gəlir 2x. Çünki həm yuxarıdan x, həm də aşağıdan x vaid uzanır. Uzunluğu 28-dürsə, bura olacaq 28 üstə gəlir 2x. Deməli, burada nə eləyəcək? Burada. Deməli, böyük düz bıcaqlının sahəsindən, yəni 13 üstə gəlir 2x, vurulsun 28 üstə gəlir 2x. Bundan biz kiçik düz bıcaqlının sahəsini çıxsaq, yəni 13 vur 28-i çıxsaq, bizə verəcək həmin fiqurun sahəsi, yəni 86-nı bizə verəcək. Yəni bunu hesablamaq lazımdır. İndi başlayaq. Bunu hesablamağa. Deməli, 13 vur 28-ə vursaq, 13 vur 28, 13-i 2x-ə vuranda 26x, 2x 28-ə vuranda 56x, üstə gəl, 2x 2x-ə vuranda 4x kvadrat, çıx 13 vur 28, çıx 86, bərabər 0. 13 vur 28-lər islah olunur. 4x kvadrat, üstə gəl, 26-nın 56-nın cəmi 82-dir. 82x. Üstə gəl. Yox, üstə gəl, yox, çıx. Çıx 86. Bərabər 0. Burada hər tərəfi mən 2-yə bölsəm, 2x kvadrat. Üstə gəl, 41x. Çıx 43. Bərabər 0. İndi bu kvadrat tənlinin köklərini tapmalıyam. Kvadrat tənlinin kökləri. Mən bunu bu şəkildə yaza bilərəm. 2x kvadrat
Çıx 2x, üstelik 43x şəklində yaza bilərəm. Çıx 43 bərabər 0. Bakın, 41x'i parçaladım bu şəkildə. 2x'i çıxardan mütərəzə xaricində. Burada x çıx 1. Burada 43'i çıxardan mütərəzə xaricində. 43x çıx 1 bərabər 0. X çıx 1 ortaqdır. Çıxardan mütərəzə xaricində x 1'i. 2x plus 43 qalır. Bərabər 0'a. Hasil 0'sa hər biri 0 ola bilər. Buradan x alınır 1. Buradan x alınır mənfi 43 bölü 2. Təbii ki, cavab mənfi ola bilməz. Cavabımız burada x bərabər 1. Zolağa eni soruşur. Zolağın eni x olduğu üçün cavabımız elə 1'ə bərabərdir. Yirmi dörd deyir ki, 10%-li və 40%-li duz məhlullarının hər birində müəyyən miqdar götürülərək 300 qram 20%-li yeni məhlul hazırladılar. 10%-li məhlulun ilkin miqdarını tapın. Burada nəyə baxırıq? 300 qram hazırlayıblar. Deməli, 10%-dən 40%-in cəmi 300 qramdır. 10%-li məhlul miqdarını soruşur. 10%-li mən x desəm, 40%-li olacaq 300 çıx x. X-i 300-dür və faiz də 20%-lidir. Bu nə deməkdir? X-in 10%-i duzdur. X vur 10 bölü 100. Burada isə 300 çıx x-in 40%-idir. 300 çıx x vur 40 bölü 100. Bunları qarşılandan sonra bunları qarşıladılar və 300 qram məhlul alındı. Bunda 20% duzdur. 300 vur 20 bölü 100. Hər birini 100-ə vursanız, burada qalır x vur 10, üstə gəl, 300 çıx x vur 40, bərabər 300 vurulsun 20. Hər birini 10-a bölsəniz, x üstə gəl, 300 çıx x vur 4, bərabər 300 vurulsun 2. X üstə gəl, 1200 çıx 4x, bərabər 600-ə. 1200 çıx 3x bərabər 600-ə. Deməli, 1200 çıx 3x bərabər 600-ə. 3x bərabər 600. X bərabər neçədir? X 200. Deməli, burada nədir? 200 qrammış. Baxaq görək. Baxın, bura 200-dürsə, 200-ün 10%-i 20. 20. 200-dürsə, 100-ün 40%-i 40. 40. 20-nin 40-ın cəmi 60. 300-ün də 20%-i 60 edir. Bəli, doğrudur. Deməli, cavabımız 200 qramdır. Keçən növbəti suala və sonuncu sualımız. Yusif və İbrahimin yaşları cəmi 15-ə bərabərdir. Yusif, İbrahim. Yaşları cəmi 15-ə bərabərdir. İbrahim, Yusifin yaşına çatanda, Yusifə x deyirəm. İbrahim də olsun 15 çıx x. 15 çıx x. İndi deyir ki, İbrahim Yusifin yaşına çatdıqda, yəni İbrahim yaşı x olanda Yusifin 21 yaşı olacaq. Yusifin 21 yaşı olacaq. İndi baxaq, İbrahimin yaşı necə dəyişib? X-dən çıxmalıyam 15 çıx x-i. Deməli, 2x çıx 15. İbrahimin yaşı bu qədər artıb. Deməli, Yusifin də yaşı həmin qədər artmalıdır. X üstə gəl, 2x çıx 15, bərabərdə 21-ə. İbrahim yaşı 21 olub. 3x bərabərdir 36-ya. X bərabər neçə? X 12. X tapdım 12. Yusif İbrahimdən neçə yaş böyükdür? Yusifin 12 yaşı var. Yusifin. İbrahimdə 3 yaşı var. Fərq nə qədərdir? 12-dən 3 çıxanda 9. Deməli, 9 yaş böyükdür. Suallarımız bu qədər. Kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. Növbəti izahlarda inşallah görüşərik.